Həyatı bir filmə bənzətsək, sən bu filmin baş qəhrəmanısan, rejissoru deyilsən. Rolunu nə qədər sərbəst oynasan da belə, ssenaristin sənin üçün yazdığı ssenarini kökündən dəyişə bilmək iqtidarında deyilsən. Uzun illər öncə mənə bir həbsdə olan bir gənc məhbusdan bir məktub gəldi. Bu gənc məhbus bir neçə dili bilirdi, universiteti bitirmişdi, valideynlərinin ümidi olan bir şəxs idi. Ancaq əskərliyə gedir, təsadüfən ayağının altında daş qalır, sürüşür və silah əlində açılır. Və nəticədə əskər yoldaşı dünyasını dəyişir və adama 13 il həbs cəzası verirlər. Hər kəs öz həyatına baxsa, onun həyatını kökdən dəyişəcək bu cür irrasional olan, yəni sənin keçmiş təcrübənlə proqnozlaşdıra bilməyən, sənin izah edə bilmədiyin hadisələrlə həyatımız doludur. Elə hadisələr, mən onlara qara dəliklər deyirəm, sənin həyatını köklü şəkildə dəyişə bilər. Və bu qara dəliklər, sən nə qədər də istəsən, bu qara dəliklərdən qaçmağın sənin qeyri-mümkündür. Və qara dəliklər mənfiyə həyatını dəyişdiyi kimi müsbətə də dəyişir. Biraz təhlil edəndə sən baxıb görürsən ki, bu qara dəliklərin əli həddindən artıq sən təsəvvür edə bilmədiyin qədər uzundur və hətta sənin doğuşva qədər əlləri uzanır. Rövşən Abdullaoğlu 1978-ci ildə, sentyabrın 28-ində Bakı şəhərində Abdullayevlər ailəsində dünyaya gəlib. Bu şəxsin doğuşunu məkana və zamana görə sizlər hesablasaz, bu şəxsin doğuşu üçün milyardlarla ehtimallar təsəvvür olunur. Və bu ehtimallar içərisində bəzi ehtimallar Abdulla oğlu üçün daha uğurludur. Ancaq bəzi ehtimallar Abdulla oğlu üçün hazırki mövqeyindən də daha pis bir vəziyyətdədir. Və Abdulla oğlu daha uğurlu variantlardan məhrum olmaq üçün heç bir təqsiri olmayıb və hazırki vəziyyətini əldə etmək üçün də heç bir şey etməyib. Məsələn, sizlər bir düşünmüsünüz, Nikola Tesla 1856-cı ildə dünyaya gəlib. Əgər 20 il dünyaya gəlsəydi, nə olardı? Müasir elektrotexnika ilə əlaqəli heç bir nailiyyətlər olmayacaqdı. Çünki Nikola Tesla'nın bu təcrübələri həyata keçirmək üçün heç bir cihazları, laboratoriya şəraitləri olmayacaqdı. Və yaxud da Thomas Edison, əgər Somaliyada dünyaya gəlsəydi, onda aydındır ki, telefon, teleqrafla əlaqəli bir çox hadisələr günümüzdəki kimi olmayacaqdır. Mən Afrikada bir çox çox istedadlı gənclərlə əlaqədə olurdum və görürdüm ki, məsələn, Xazza tayfasında bir gənc mənə ovladığı şiri dərisindən düzəltdiyi kürkü mənə göstərirdi və bu tayfasının lideri idi və ən çətin şəraitlərdə öz tayfası üçün həqiqətən çətin şəraitlərdən bu tayfasını aparırdı. Onda insan düşünür ki, məsələn, bu insan əgər Avropada dünyaya gəlsəydi, bunun həyatı necə olardı? Bunun əldə elədiyi uğurlar aydındır ki, indikindən qat-qat çox olacaqdı. Və yaxud da sən artıq bundan sonra fikirləşirsən ki, məsələn, Hitleri təsəvvür eləyin, Birinci Dünya müharibəsində nə qədər döyüşlərdə iştirak elədi, onların birində əgər qətlə yetirilsəydi, İkinci Dünya müharibəsi artıq olmayacaqdı. Və yaxud da Məmməd Əmin Rəsulzadə, Bayıl türməsində Stalini xilas eləməsəydi, Bayıl türməsində Stalin dünyasını dəyişəcəkdi və nəticədə 120 min Azərbaycanlının olduğu o milyonlarla repressiya artıq baş tutmayacaqdı. Və sən bütün bu təhlillərdən sonra başlayırsan düşünməyə ki, insanın dünyaya gəldiyi məkanlar da uğuruna təsir edir. Nikolas Kristof'un New York Times'da bir maraqlı məqaləsi qabağıma çıxdı. Kristof orada deyirdi ki, Amerikalı hansısa bir uğur əldə eləyəndə bunu öz ağlına və zəhmətinə borcu olduğunu düşünür. Bir halda ki, o Amerikalı Amerikada dünyaya gəldiyinə görə uğurunu borcludur, məkana borcludur, onun intellektual səviyyəsinə və yaxud da zəhmətinə borcludur deyil. Və bu Amerikalı anasının bətinində artıq uğura kollaşır və bu Amerikalı Afrikanın hansı bir ölkəsində dünyaya gəlsəydi, bu yenə də mi uğurlu olacaqdı? Və sən, yeganə sənin əlində olan uğurdur. Əgər uğurdu da sən irrasional olduğunu düşünürsənsə, onda sənin əlində nə qalır?
İqtisadiyyat üzrə Nobel mükafatçısı var, Daniel Kahneman. Ondan bir gün bütün alimlərdən deyirlər ki, ən sevimli formulunuzu təqdim edin. Daniel Kahneman'ın formulu bundan ibarət olur. Uğur bərabərdir. İstedad üstəgəl bəxt. Böyük uğur bərabərdir. Böyük istedad üstəgəl böyük bəxt. Bu tənliyə yaxşı bəxti çıxdıq, irrasionaldır. Bir dənə qalır nə istedad. Və sən düşünürsən ki, bu istedad mənim əlimdədir. Əslində istedad nədir? İstedad yəni gen, yəni təbiət. Bu gen, bu təbiəti də sən valideynlərindən götürmüsən və bu gen və təbiəti əldə eləmək üçün sənin heç bir zəhmətin olmayıb. İqtisadiyyat və psixoloqların gəldiyi son qənaət budur ki, bir insan həyatda uğur qazanmaq istəyirsə, bu uğurunu, o adam uğur qazanır ki, onun valideynləri fiziki, psixoloji, bir də iqtisadi cəhətdən daha uğurludur. Deməli, uğur qazanmaq üçün sən bir növ düzgün ailəni seçməlisən, valideynləri sən düzgün seçməlisən. Yaxşı, uğur da irrasionaldır, həyatımız irrasionaldır, doğuş irrasionaldır, həyatımızın bir hissəsi də irrasionaldır və bizim rolumuz hardadır? Bu, həmişə məni düşündürən mövzulardan olub və mövzunun önəminə görə eramızdan öncə və günümüzə qədər bu mövzu üzərində çoxlarla alimlər işləyib. Məsələn, filosoflar, antoloqlar, ilahiyyatçılar, biologlar və filosoflar bu mövzuda fərqli fikirlər deyiblər. Dostlar, mən öz fikrimi və gəldiyim qənaəti sizinlə bölüşmək istəyirəm. Biz elə ya kainata baxsaq, yaradılış sisteminin hər bir yerində bəlli bir alqoritm görərik. Hər bir sistemin hər bir hissəsində sizlər bir nizam, bir qanuna uyğunluq görürsən. Zatən bunlar olmasaydı, təcrübi elmlərin mövcudiyyəti yəni mənasız olardı. Yaxşı, sistemdə əgər mükəmməllik varsa, onda yaradılış iyarxiyasında ən yüksəkdə duran şuurlu varlıq olan insanın həyatı tam irrasional ola bilməz. İrrasionallıq mən anlamadığım sistemdir. Ancaq bu irrasionallığın üzərində durduğu bir rasionallıq mütləq olaraq var. Və bu rasionallığı ola bilir ki, sən başa düşmürsən. Və sənin üçün, Abdullaoğlu üçün milyardlarla doğuş ehtimalları arasında Abdullaoğlu təkamülünə ən ideal olan şəraitdə dünyaya gəlir, ən ideal olan məkanda bu yaranır. Və əgər Abdullaoğlu mövcud şəraitdə uğur qazanmasa, o həyatının heç bir sahəsində uğur qazana bilməyəcək və onun üçün təsəvvür olunan heç bir ehtimallarda bu insan uğur qazana bilməyəcək. Robert Frank adlı iqtisadiyyat professoru var, adam New York Times bestseller müəllifidir. Bu insan uşaqlıqdan övladlığa verilir və öz zəhməti ilə adam gəlir, həm var dövlət sahibi olur, həm də dünyada öz sahəsində çox tanınmış şəxslərdən birinə çevrilir. Bir gün bu qərara gəlir ki, öz həqiqi valideynlərini axtarıb tapsın. Və araşdırma nəticəsində baxıb görür ki, bunun valideynləri İngiltərənin ən imkanlı və əsilzadə bir ailəsinə məxsusdur. Və bunun doğma bacı qardaşları həqiqətdə çox imkanlıdır. Əvvəlcə məyus olur, ancaq sonradan Robert Frank bunu təhlil edir və öz əsərində də qeyd edir. Deyir ki, mən düşündüm və bu qərara gəldim ki, əgər mən övladlığa verilməsəydim və bu ailədə dünyaya gəlib burada da yaşasaydım, indiki uğurun heç birini mən əldə etməyəcəydim. Ona görə ki, mən əgər bilsəm ki, yeniyetməlik yaşına çatanda hesabımda bir neçə milyon dollar məni gözləyir, mən öz iradəmi işə salıb, öz sevimli kariyeramı seçməyəcəydim və bu kariyeramda heç bir uğura nail olmayacaqdım. Bəzən də bizlər ağrılar barəsində belə bir fikrimiz olur. Hansısa bir qara dəliklərin qarşıma çıxartdığı bir itki, bir çətinlik nəticəsində mən ağrı çəkirəm və mən düşünürəm. Əgər alternativ başqa bir variantda olsaydı, mənim ağrım daha az olardı. Həkim və Ruh adlı bir əsər var. Orada psixoloqla pasientin arasında bir dialoq keçir. Çox maraqlı bir dialoqdur. 2 il ağır depressiyadan əziyyət çəkən bir pasient psixoloqa müraciət edir.
Bu ahıl yaşlarında bir kişidir, həyatda ən çox sevdiyi xanımını 2 il əvvəl itirib və depresiyadan çıxa bilmir. Psixoloq ona belə deyir, deyir, əgər sən dünyavı dəyişsəydin və sənin yer və sənin yoldaşın sağ qalsaydı, onun vəziyyəti necə olardı? Pasiyent deyir ki, onun vəziyyəti mənimkindən də daha çətin olardı və məni itirdiyinə görə o böyük bir istirab içərisində olardı. Psixoloq ona cavab verir, deyir ki, bax, sən sağ qalmağınla onu böyük bir istirabdan qurtarırsan. Əgər sən ölmüş olsaydın, o sağ qalmış olsaydı, o böyük bir istirab içərisində olardı və bu istirabının əsl səbəbkarı da sən olacaqdın. Qara dəliklərə nifrətimizin ən böyük səbəblərindən biri də odur ki, qara dəliklər bizlərə ağrı gətirir. Ağrı insan həyatında heç bir unutmadığı bir fraqmentdir. Siz bir keçmişinizə baxın, xatirələrinizi əgər yadınıza salsaz, ən çox ağrı ilə bağlı xatirələr sizin zehninizə gələcək. Qara dəliklərdə irrasional olduğuna görə bir çox halda ağrı ilə paralel olur. Ağrını iki qat bizi üçün çətin edən səbəblərdən biri də budur ki, biz nəyə görə ağrı çəkdiyimizi bilmirik, əlimizin nəyə görə yandığını anlamırıq. Bu mənasızlıq, bu faydasızlıq bizim ağrılarımızı daha da şiddətli edir. Ancaq ağrının səbəbini anlamamaq o demək deyil ki, sənin ağrılarının heç bir mənası yoxdur. Loqoterapiyanın əsasını qoyanlardan bir məşhur psixoterapeut var, Viktor Emil Frankl. Onun mövzu ilə bağlı maraqlı bir təsbiti var. Şərti olaraq canlıları bölür 3 hissəyə. Heyvanlar aləmi, ondan üstün olan insan aləmi, bir də ondan üstün olan transcendental bir aləm, fövqəl məna və yaxud da ki, bəzən buna tanrı aləmi də deyirlər. Frankl deyir ki, heyvan aləmində bir çox şeylər var ki, o insan aləmində mənası var. Və heyvan, baxmayaraq insan aləminin bir hissəsidir, insan aləmində baş verən hadisələri, hansı ki insanlar üçün mənalıdır, heyvan bunu anlamaq iqtidarında deyil. Eyni ilə insan da fövqəl məna və yaxud da daha üst olan transcendental aləmdə baş verən bir çox hadisələr var ki, o aləmdə mənalıdır və sənin aləmin üçün, insan aləmi üçün. O mənasız gəlir. Sonra belə bir örnək verir. Deyir ki, zərdabın alınması üçün meymuna ağrılı iynə vuranda meymun nəyə görə əzab çəkdiyini anlamır. Ancaq bu mənasız görünən ağrı insan aləmində böyük bir mənaya malikdir. Eyni ilə insan da bəzi müəyyən ağrılarla qarşılaşır. Bu ağrılar insan üçün mənasız gəlir, ancaq fövqəl məna aləmində, daha üst bir aləmdə bunun bir mənası vardır. Genetik ədalətsizlik barəsində də irrasional seçimləri bir təhlil edə bilirik və orada da mövzunu bu cür izah eləmək olar. Məsələn, istedadsızlıq, ümumiyyətlə, istedadsızlıq anlayışı necə yaranır? Mən özümdə olmayan bir tərəfi, qarşı tərəfin olan bir tərəfi ilə müqayisə edirəm və nəticədə deyirəm, mən istedadsızam. Əgər mən özümdə üstün bir tərəfi tapsam, onu qarşı tərəfin olmayan tərəfi ilə müqayisə eləsəm, onda deyəcəm ki, mən istedadlıyam. Həyatda tam istedadsız adam yoxdur. Öz üstün tərəflərini bilməyən adam var. Və ən istedadsız adamı belə siz araşdırsanız, onun üstün bir tərəfini tapacaqsınız. Uğur ümumiyyətlə nədir? Uğur insanın öz üstün tərəfini tapması, onu inkişaf etdirməsi və bununla uğur qapılarını öz üzərinə açmasıdır. Antarktidaya səfərlərim zamanı gəmidə Cənubi Afrikadan olan bir Francis adında baş aşbazla tanış olduq. O qədər möhtəşəm yeməklər pişirirdi ki, ən sadə salatları belə çox gözəl bir formada orada ekipaja təqdim edirdi və hamı Francis'i ən istedadlı, ən bacarıqlı bir şəxs kimi tanıyırdıq. Francis'i bir gün dəvət elədilər, orada təlim verdi. Və bununla bir şəxsi ünsiyyətimiz yarandı. Francis dedi ki, mən bilirsən də Afrikada dünyaya gəlmişəm və elə bir yerdir ki, bura quyunun dibidir. Və mən dünyaya gəldiyim məkanda bütün orada bir çox Afrika gəncləri kimi özümü ən istedadsız bir insan bilirdim. Riyazi zehnim yoxdur, oxumağa marağım yoxdur, nə bilim, hansı tərəfimə baxıram, görürəm ki, uğursuzluqdur. Genetik olaraq sıfır bir insanam. Ancaq həyatda bir şey sevirdim, yaxşı dadlı yemək yemək. Və eyni zamanda bu yeməkləri bişirməyi də xoşlayırdım. Adamı qoyurlar kursa,
Bir müddət o kursda işləyir və sonunda ölkəsinin ən gözəl restoranlarında aşpaz kimi çalışır. Sonra Fransadan dəvət alır, Fransaya gedir və orada baxıb görürlər ki, adamda doğrudan da böyük istedad var və Fransanın ən tanınmış restoranlarında adam aşpaz olaraq çalışmağa başlayır. Deməli, önəmli olan o üstün tərəfimizi tapmaq və onu həyata keçirməkdir. Bizlər ola bilsin ki, fərqli-fərqli yerlərdəyik. Ancaq bu, kiminsə digərinə görə daha üstün bir mövqədə olmağı deməkdir. Marafonçuları bilmirəm, görmüşsünüz yoxsa yox, olimpiya oyunlarında. Bütün marafonçu 100 metrəni qaçır. Ancaq çevrəyə yaxın olma məsafəsinə görə, çevrəyə yaxın olan marafonçu ən sonda dayanan marafonçudur. Ondan biraz çevrəyə yaxın olan o marafonçudan biraz öndədir. Ən birinci qaçan marafonçu isə çevrədən çox uzaq olduğuna görə bunu qoyurlar hamıdan qabağa. Kənardan ədalətsizlik, qeyri-bərabərlik kimi görsənir, ancaq hamısı 100 metrəni qaçırlar. Həyat çox pilləli bir oyuna bənziyir. Sən əgər birinci sinifdə olan üzərvə düşən məsuliyyəti icra eləməsən, sən ikinci sinifə keçə bilməyəcəksən. Kiçik məsuliyyətləri öhdəsindən gəlməsən, əlindən gələn işləri ortaya qoymasan, sən heç bir zaman həyat sənin üçün daha böyük fürsətləri sənin üçün yaratmayacaq. Bizdə bir çox halda komplekslərimizə görə, qorxularımıza görə, tənbəlliyimizə görə məsuliyyətin altından qaçırıq və nəticədə həyat o fürsətləri başqa bir insanların qabağına çıxardır. Deməli, çıxışımı yekunlaşdırıram. Bizlər doğulduğumuz zamanı, məkanı dəyişdirə bilmirik. Həyat ssenaristinin qabağımıza çıxardacağı hadisələrini də bizlər dəyişdirə bilmirik. Ancaq bizlər mövcud şəraitdə ən ideal, ən kamil bir variantımız kimi davranmaq bu bizim əlimizdədir. Əlimizdən gələn işləri görüb mövcud şəraitdə özümüz üçün daha ideal bir gələcək yaratmaq bu bizim əlimizdədir. Sən rejissorluq iddiası edib əlində olmayan işləri dəyişmək cəhdi nə qədər məntiqsizdirsə, bir o qədər də həyat filmində kənara çəkilib tamaşaçı rolunu seçməyin o qədər də gülüncdür. Təşəkkür edirəm.